ve icra. Salam hörmətli tamaşaçılar. Qanun və icra verişi olaraq biz yenə sizinləyik. Bugünkü mövzumuz vətəndaşlarımızın mütəmadə qarşılaşdığı bir mövzudur. İstehlacı hüquqları ilə, alıcı qabiliyyəti ilə və alqı-satqı zaman vətəndaşların hüquqları ilə bağlı bir mövzuya toxunacaq. Bu mövzunu sizinlə çözmək üçün respublikamızda ən dəyərli insanları, yəni bu sahənin xüsusi biliyə malik olan vətəndaşlarımızı dəvət etmişik. Onların fikrimizi aparacağıq. Eyni zamanda bizim qaynar xəttimiz var, hörmətli tamaşaçılar. Həmin qaynar xəttlə bizimlə əlaqə saxlayın. Sizin maraqlarından sualları bizə ünvanlaya bilərsiniz. İlk öncə dəyərli ekspertimizi sizə təqdim edim, sonra biz siz ekspertlərlə bərabər biz mövzumuza qayıdacağıq. Məhəmməd Əhmədov, marketinq və PR menecer. Tərana xanım Cəfərova, jurnalist. Elnur İravanlı, şair. Elnara xanım Eminova, psixoloq. Qənirə xanım Ağcabədli, şairə xanım. Xoş gəlmisiniz. Ümumiyyətlə, hörmət tamaşaçılar, bugünləri bizim efir vasitəsilə canlı yayımda sizlərlə biz çözəcəyimiz mövzu hər bir vətəndaşımızı düşündürən və hər bir vətəndaşımızın qarşılaşdığı bir mövzudur. Ümumiyyətlə, bəzi vaxtlarda marketinq və PR anlayışını vətəndaşlarımız bilmir. Ona görə, hörmətli Məhəmməd müəllim, bu sualın sizə ünvanlanmaq istəyirəm ki, birincisi, xoş gəlmişsiniz, ikincisi də ki, bu məsələni biz araşdırasınız, biz aydınlaşdırasınız bizim üçün. Təşəkkür edirəm dəvətinizə görə, mən də sizi salamlayıram və minnətdarlığımı bildirirəm dəvət etdiyiniz üçün. Ümumiyyətlə demək istəyirəm ki, toxunduğunuz bugünkü mövzu da maraqlı və aktualdır. O ki, qaldı sualınıza, marketinq elə 21-ci əsr marketinqin üzərində qurulub. Çünki bütün alqı, satqı prosesləri, istehlak prosesləri, reklam və ümumi bu gedişat marketinqin üzərində qurulub. PR isə ingilis sözü olaraq public relation, yəni ictimai əlaqələr deməkdir ki, anlamını verir ki, bu da həmən o marketingin bir sahəsi, bir qoludur. Marketingin ümumi sahələri böyükdür, yəni burada reklam, media və s. qollar var, amma əsas aparıcı qüvvə ictimai əlaqələrdir ki, bunu ictimaiyyətə çatdırsın doğru və düzgün. Verilən dəqiqələrimizə bəzi məsələlər biz toxunacaq. Ümumiyyətlə, mən Elnar xanım, Tərana xanım, mən sizin soruşmanızı istəyirəm. Eyni zamanda burada gözəl bir psixologumuz var, Elnar xanım. Bəzi məsələlərdə o psixoloji tərəfin Elnar xanım bizə onu çatdıracaq. Sovetlər dönəmində bütün alıqı-satqı mağazinlərdən olardı. Amma son zamanlar yeni bir ün üstünü marketlər, bu günləri belə deyək ki, vətəndaşlar daha çox onun üstünü verir. Bu nə dərəcədə insan belə deyək ki, alıqı-satqı zamanı aldığı əşyaların geri qaytarılması ilə və yaxud da ki, marketlərdə bəzi görsən ki, qiymətlər qoyulur, amma biz kassaya yaxınlaşdığında həmən qiyməti görmürük və alıcı qiymətlər durur. Belə hallarda onun psixoloji tərəfin, Elnar xanım, mən sizin soruşmaq istəyirəm. Çox sağ olun, təşəkkür edirəm, tamaşaçıları salamlayıram. Çox maraqlı bir məqama toxunmuşsunuz. Ümumiyyətlə, belə deyək ki, marketinq psixologiyası və idarəetmə olmalıdır. Birinci, o satıcılardan asılı olur. Onlara sırf yüksək səviyyədə psixologiya haqqında məlumat vermək lazımdır. Yəni, oranı, o sahəni işləyən insanlar, sahibkarlar onları bu haqda maarifləndirməlidirlər. Bəzən elə hal olur, öz həyatımızda da, təbii ki, çünki bizim həyatımızda olur ki, müəyyənləşəni alırıq, ya kiməsə ölçüsü düz gəlmir, ya ümumiyyətlə istədiyimiz rəng çıxmır. Bu cür hallar qaçınılmazdır. Onun üçün qaytaranda onlar elə bizi qarşılamalı və elə yüksək səviyyədə yoxu deməlidirlər ki, onu bacarmalıdırlar ki, sabah onun alıcının problemi çıxmasın və digər emosional məqamlara da toxunulmasın. Bu birbaşa onlara psixoloji dərsin keçirilməsindən irəli gəlir. Bir də mütləq şəkildə alıcılar maariflənməlidir sahədə və tələb etməlidirlər. Əgər bu cür hal baş verərsə, bunu qaytarmaq kimi imkanımız varmı? Varsa neçə gün müddətinə və nə kimi şərait yararlana bilərsiniz? Bu çox önəmli məqamdır ki, neqativ problemlər yaşanmasın. Təlaq, ümumiyyətlə siz jurnalistsiniz, qələm əhlisiniz. Yəni, bir belə halların, belə də ərzi və şikayətlərin araşdırması ilə bağlı bəzi görsənir, jurnalistlər hansısa bir marketinq sahəsində və belə deyək ki, alıcı qabiliyyəti olan insanların ərzi və şikayətlərini araşdıran zaman, keyfiyyətli və yararsız məhsullara rast gələn zaman jurnalistlər görsənir, bəyən yazılar aparır. Təcrübədə belə şeylər olunmur sizə? Əvvəla salamlayıram, dəvətiniz üçün çox təşəkkür edirəm. Bizim gözəl psixologumuzun sözünə qüvvət olaraq, mən uzun müddət şikayət məktublar şöbəsində işləmişəm, Respublika Xəbərlər qəzetində. Bax, bu barədə çox bizə müraciətlər olunubdur və mən özüm sevə-sevə bunun araşdırmasında olmuşam. Yəni, bir şikayət əsasında 60 yaşlı bir axsaqqal bizə müraciət elədi Abşeron rayonunda, amma deməyəcəm hansı maqazindir, yəni adını çəkmirəm. Mən getdim ora, özüm bir alıcı kimi getdim. Yəni, şikayət nə idi?
Vitrinlərdə elbik məhsullar qoyulur, altında da qiymətləri qoyulur. Məsəl üçün, düyülər. Aqsaqqal gedib yaxınlaşıb düyüyə, baxıb qiyməti yazılıb 60 qəpik. Məsəl üçün, də, yəni olmuş bir şeydir. Onu mən getdim, özüm araşdırdım. 60 qəpik. Gəlib alır, kastaya gəlir, aqsaqqaldır, gücü ona gücü çatır. Kastada vururlar 1 manat neçə qəpik. Aqsaqqal deyir ki, bu 60 qəpikdir, siz məndən niyə çox alırsınız? Deyəndə, elə o sahəni, Məhəmməd bəlim, sualı ünvan edəcəm, yəni, irəliyən dəqiqələr, buyurun, buyurun, irəliyən dəqiqələr, bəli. Yəni, bu söhbətin araşdırmasında yəni, mübahisə yaranır. Üzr istəyirəm, aqsaqqala elə köbut dərəcədə cavab verirlər. Yəni, kassada oturan o gənc qız. Elnara xanım ona görə burada, marşlik mədəniyyəsi olmadı insanlarda. Elnara xanım, hətta üzr istəyirəm, mən bu arada üzümü tuturam bu mühafizə orqanlarımıza. Yəni, bu, buradakı qapıda mühafizə ki var, bunlar əslində qiyimləri olmalıdır, bunların adları bəlli olmalıdır üzərində. Bu, cavan bir uşaq, bu aqsaqqal kişiyi çox təqdir edib. Belə heç nə bilim, bəlkə də mən... Yox, qəbul olunmazdır, yəni heç yaşa gəlmə. Çox həssas ola bilərlər, onu həqiqətən özlərini empatiya edib, gəlib müəyyən psixoloji xəstəlikləri və müəyyən fizioloji problemləri yarada bilərlər. Xüsusən də həmin insan axsaq qaldısa, təbii ki, onun müəyyən somatik problemləri ola bilər, onu düz qarşılamaya bilər, onu, belə deyək, satıcılar nəzərə almalıdırlar gənc olaraq. Hətta bu dükkanın rəhbərliyinə yaxınlaşdım. Çox cavan bir qadırdır. Dedim ki, bəs aqsaqqal sizin mühafizə, bu nə hörmətsizliyidir? Aqsaqqaldır, yalnız sənin evdə atan-anan yoxdur. Belə deyəndə, mən qayıtdı ki, əşi, sən kimsən belə? Çox köbut mənə. Dedim ki, mən özüm təqdim elədim, kiməm, nəçiyəm. Ondan sonra belə deyir, ay, bağışlayın, belə elbirsiz qorxan kimi. Bağışlayın, aqsaqqaldır, o həmişə belə eləyir. Təşəkkür edəm, inşallah. Ümumiyyətlə, Elnur müəllim, şair, qələm əhli, duyğulu insan. Ümumiyyətlə, şairlərlə, duyğulu insanla söhbət etmək həm şərəfdir, həm də maraqlıdır. Buyurun, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Öncə dəvətinizə görə minnətdaram. Dəyərli ekspertlərlə salamlayıram. Tərənə xanımın sözünə qüvvət olaraq mən də demək istəyirəm ki, təbii ki, şairlər həssas insanlar olur və mən özüm də, yəni o qrupdan olduğuma görə çox həssasam və o negativ hallarla, o negativ halları təbii ki, insanı sinirləndirir və o hallarla çox rastlaşmışıq. Əsasən də bu, bilirsiniz, harada baş verir? Ən çox böyük supermarketlərdə. Çünki orada alış-veriş böyük gedir. Orada olan qiymət fərqləri, yəni rəflərdə olunan qiymət, yazılan qiymət və sonradan kassaya yaxınlaşanda orada olan qiymət tamam fərqli, yəni ki, mənzərəni ortaya qoyub. Ona görə də bu hallar orada sezilmir. Kiçik marketlərdə bu baş vermir, çünki kiçik alış-veriş gedir və orada o sezilə bilir. Amma böyük marketlərdə bu hallar daha çox baş verir. Yəni, insanları aldatmaq və bu hallar mübahisəyə gətirib çıxarır. Təbii ki, burada ictimai nəzarət mütləq olmalıdır. Özür istəyirəm, bir gəlmədə. Bu son vaxtlar yay mövsümü başlayıbdır, yəni Elnar xanım siz bilərsiniz, tez-tez zəhərlənmələr baş verir. Yəni, mən özüm şahid oldum, yəni öz evimdə, öz aləmdə mən evlatlarıma bu kraskalı şirələr deyək bir şeylər qoymuram içki, yəni özümüz təbii soklar evdə pişiririk, yəni meyvələrdən. Bu plasmas qablarda deyilən rəngli sokları qoyurlar marketlərin qabağına, gün vurur bunu. Belə pis alaqa. Keyfiyyət aşağı düşür. Bəli, düşür aşağı. Nəticədə zəhərlənmələr baş verir. Hətta bu, Nur bəy dediyi kimi, bir şeydə vurgulamaq istəyirəm ki, bu kampaniya olur, bir sok alana, bir sok hədiyə. Yəni, belə bir şey, bir stakan da qoyurlar üstünə, qiymət qoyurlar üstünə ki, 90 qəpik. Napirmir, yenə də kastaya yaxınlaşır, vətəndaş kəsib ailədə indi xeyir iş eləyir. Götürür neçə paçka, gəlir, özüm canlı şahidi olmuşam, böyük bir marketdə olubdur. Hətta oranın açılışında mən də iştirak eləmişdim. Görürəm ki, vətəndaşın üstünə belə qışqırırlar, vururlar bir manat yenə neçə qəpik. Deyirəm ki, bunu niyə belə edirsiniz, cəmaati niyə aladırsınız? Baxın, belə şeylər çox tez-tez rast gəlinir. Aydındır. Qəndirə xanım, xoş gəlmişsiniz. Ümumiyyətlə, şair xanım qələm əhli. Digər ekspertlərin fikirlərini öyrənir. Buyurun. Əvvəlcə icazə verin, bütün tamaşaçıların hamısını salamlayım, fürsətdən istifadə edeyim. Sonra ikinci sizə minnətdarlığımı bildirirəm ki, məni Əkbər balam bu verilişə dəvət eləmişsiniz. İlk səfərdir ki, burada mən çıxış eləyirəm. Mən bunlar yoldaşlarla yalnız dedikləri sözlərə mən də şərikəm. Yəni, demək istəyirəm ki, qayda qanun yaradılsın bu barədə, bu
nədir bu mağazaların qabağına bu yazılsın, vurulsun, yaxud da bir elə bir qayda qanun yaradılsın ki, alıcı ilə satıcı arasında deməli münaqişə başlanmasın. Aydın, çox sağ ol, minnətdaram. Məhəmməd bəyəm, bu 4 ekspertin fikrindən belə yekun nəticəyə gəlmək var ki, bunların hamısı sizin sahə ünvanlanır. Ərzə və şikayətlər, buyurun. Doğrudur. Haqlı iradlardır. İradlar da bilirsiniz nədən irəli gəlir. Türkiyə demiş ki, eğitimsizlikdən, yəni təhsilin az olmasından bu sahədə. İndi biz bir balaca bugün qida sektoruna toxunduq, amma bunu ümumilikdə götürək. Çünki hal-hazırda Azərbaycanda və bütün dünyada olduğu kimi alış-veriş şəbəkələri yaranır, mollar yaranır, onun içində bir sıra dükanlar, hətta artıq marketlər də var. Bütün onlar təbii ki, müəyyən bir mexanizmlə idarə olunmalıdır. Mən uzun illər böyük şəbəkə marketlərində stok menedjer vəzifəsində işləmişəm. Malların, məhsulların alınmasına birbaşa nəzarət və rəhbərliyə etmişəm. Bilirsiniz, öncə oradan başlayıq. Yəni, belə deyək də, teatr qarderobdan başladığı kimi, indi marketdən danışırıqsa, marketdə ambardan başlayır. Malın alışın olan yerdən. Skladdan başlayır, bəli. O malların saxlanılması, temperaturası, bəli. Amma onun da başında olan mütəxəssis, menedjer və kimdirsə, o çox savadlı və belə deyək də, sanki ailəsinə aldığı kimi bir insan olmalıdır. Əgər sən ailəvə qıymırsansa bunu, sən bunu satışa buraxa bilməzsən hətta bu dərəcədə. Və mütəmadi tarix kontrollər olmalıdır. Təəssüf ki, mən bunu qeyd etməliyəm, bugün bizim marketlərdə tarix kontrollər olmur. Yəni, məhsullar bəzən, siz indi qiymətdən danışdınız, amma ən acınacaqlısı odur ki, hətta tarixi keçmiş məhsullar da olur. Hələ qiyməti haradasa keçmək olar, amma tarixi keçmiş məhsul bu bilavasitə orqanizmə, insan həyatına olan bir təhlükədən ibarətdir. Bəzən etnasızlıq göstərib, heç ona maraqlanmayan alıcılar da var ki, heç tarixinə baxmadan təəssüf alırlar, daha sonra evə gedib baxırlar. Əslində, bu onların yanlışlığıdır ki, sən dərhal aldığın momentdə onu nəzər salmalısın. Onu səsləndirək, bir marifləndirici veriliş olaraq deyək ki, bütün məhsulları mütləq yoxlasınlar. Xanım qeyd etdiyi kimi kampaniyalar olanda xüsusən yoxlasınlar. Çünki o kampaniyalar məhz tarixi az olan məhsullara şamil olunur. Çox vaxtı. Yəni, mütləqdir, bitmək, bəli. Xüsusən uşaqlara çox ehtiyatlı olsunlar bu məhsullarda. Digər tərəfdən isə qiymətlərin rəflərlə və kassada qiymətlərin fərqi o bilavasitə market rəhbərliyinin səhvidir. Supermarketin inzibatçısı, baş inzibatçısı, operatorlar və digər məhsul şəxslər gündəlik mütəmadi olaraq buna nəzarət etməlidirlər. Çünki məhsul hər gün dəyişə bilər. Məzən nədən asılıdır, şirkətin verdiyi qiymətlərdən asılı ola bilər, dəyişər. Amma bunun heç bir müştəriyə yansıtmamalıdır. Bu müştəri, yəni qonaq, bunu hiss etməməlidir. Biz indi, məsələn, marketlərdən danışırıq, bu eyni zamanda restoranlara da şamil edə bilir. Bütün ictimai yaşı obyektlərinə, bəli, bütün ictimai yaşı obyektlərinə, restoran, kafe, market, alış-veriş mərkəzi və s. hətta istirahat mərkəzləri belə, dəniz kənarı, onlar da buna şamil olunur ki, qonaq, müştəri, alıcı, bütün bu problemləri hiss etməməlidir. Mən ümumiyyətlə, Elnar xanım, siz soruşmaq istəyirəm ki, bu günlər Rusiyada yaşamış və Rusiya, belə deyək ki, cəmiyyətlə olmuş insanlar, orada növbəlik, deyək ki, mədəniyyətin Azərbaycana gələndə onu görmürlər. Yəni, bu günlər Azərbaycanda həqiqətən növbəlik və alıcılıq, satıcılıq mədəniyyəti aşağıdır. Belə deyək də, təbii ki, xarici ölkələrə gedəndə necə deyirlər, bizim üçün digər ölkələrə getmək, orada gördüyümüz adi təmizliyi olsun, mədəni olsun, biz əl çatmaz gəlir, bura gəlir ki, bizdə belə bir şeylər var və yaxud yoxdur. Hər bir ölkənin öz qayda qanunu var, belə deyək, amma ki, bizim ölkələr ki, daha çox inkişaf edib, belə deyək. Sadəcə bizdə insanlarda etik cəhətdən bir balaca axsıma var, loru dildə desək, onu yetişdirmək lazımdır. Digər ölkələrdə psixologiya, maraq, insanlara münasibət, bunlar daha çox öndədir və daha çox diqqət getirir. Nəinki bizdə, bizdə hələ bu tam oturuşmayıb deyən, son 2 ildə, 3 ildə bu inkişaf etdiyi üçün bizə hələ o məqamlar çox oturmur deyən, biz belə növbətçilik və yaxud belə agresiv münasibətlərə daha çox qarşılaşırıq. Və orada hər hansı bir tükkana gedəndə baxsan ki, insanların satıcılarda gözəl üz, təbəssüm, yəni görürsən ki, hətta adıma gəlir ki, bunun nəsə psixoloji problemi var ki, təbəssümlə qarşılayır. Sən niyə gülürsən
boş-boşuna. Amma təsdiq olsun ki, bizdə hansı mağazaya, dükana girirsən, ancaq poker face-lə rastlaşırsan, narazıçılıq, sanki güclə onları oturdublar orada ki, bu işdə məşğul olsunlar. Elə Elnarə xanımın qüvvət olaraq, yəni mən yenə də bu məqama toxunmaq istəyirəm ki, marketlərdən gedərkən, bax bu maaş bunlarda, bilirsiniz necədir Elnarə xanım, mən şəxsən bir dəfə bir satıcıya yaxınlaşdım marketdəki, ay xanım, sizdə az olur da, yəni deyəmirsən, məyət hansısa bir şampunla maraqlanırsan, böyük marketdir, tapa bilmirsən ki, o şampun ardadır. Axtarırsan, birini gücdən tapırsan. Yəni, orada qızlardan. Deyirəm ki, Ayxan, birini borun. Əşi, deyir, mənə nə pul verir, nə imə lazım, nə ehtiyacım, mən 200 manatımı alıram da. Deyirəm, Ayxan, bəs, bəlkə mən bilmirəm, yəni bilmirəm, istəyirəm nəsə bir şey. Deyir ki, əşi, nə imə lazım? Görəm, həvəssizdirlər. Amma mən qayıdım haradasa bir 94-95-ci illərə. Yəni, o vaxtlar mənim özümün şəxsi dükkanlarım olubdu. Mən orada dükkanlarda özüm şəxsən satıcını götürdüm, amma özüm də. Yəni, şirindillikdir, min evi yiyir, acı deyir, heç bir evi yemir. Orada müştəri yaxınlaşır. İndi yaşlı bir anadır. Deyir, ay xanım, hansı bir çay yaxşıdır, rənglidir, dadlıdır? Təbii ki, deyirəm ki, məsəl üçün, pulan çay ala bilərsiniz. Alır, öyrədirəm satıcını, çıxıb getmişəm. Getmişəm, axşam üstü deyirəm ki, görəm vətəndaş, deyir, ay qızım, sən özün diyanda, o dükkanda. Deyirəm, niyə? Deyir, sənin satıcından soruşuram çay. Deyir, əşi, nə bilmək, çay dansını alırsan, al. Yalnız satıcı mədəniyyət var. Məlumatsızdırlar satıqları paltar haqqında, qidalar haqqında, seçim haqqında. Bizim satıcılar çox məlumatsızdırlar. Yetər ki, işimi idarə edim, çıxım gedir. Çayın tərkibi çox gözəl olmalıdır. Və yaxud da ki, satıqları paltarın tərkibi, material, nə kimi xeyri var. Kəsiyyət qadzeli var. Bəli, kəsiyyət xidmətlər, bilmələrdə hansı dəriyə, nə üçün, hansı saatda məlumatsızlıqdan irəli gəlir. Ümumiyyətlə, Elmir Məhsən, fikrinizi öyrənməkdir. Ümumiyyətlə, bəzi hallarda qadağan olunmuş məhsullar var. Elə var ki, ximikat deyək də, ximikatlar var ki, bir mağazinə girirsən, ən çox bunu şəhər tipli yaşayış masiflərində, kənd rayonlarında da görürük ki, balaca bir mağazinə, 5-3 kvadrat metrlik, belə deyək ki, ximikatla çörək, digər məhsullar var ki, böyük-böyük satılır. Biz onu öz vətəndaş olaraq, alıcı olaraq, öz iradımızı bildirsək də, nəticəl eləmirik. Belə şeydə rast gəlmişsiniz ümumiyyətlə? Çox rast gəlmişəm. Yəni, çörək satılan yerdə toz satılır, məsələn, paltar yulan toz satılır. Yəni, bunlar hamısı, yəni, qoxuların bir-birindən təması olur. Təbii ki, bunlar yol verilməzdir. Yəni, bunu yol vermək olmaz belə şeylərə. Bu da təbii ki, yəni, marifləndirmə məsələsidir. Yəni, bizim verişimizin amplasyonuna ibarət ki, biz qanun və icra verişi olaraq vətəndaşlarımız pozulmuş hüquqlardan. Bu da hüquqlu bir sahəsidir. Yəni, biz vətəndaş, bax, bugün bizim çox dəyəri ekspert, ziyalılarımız, biz gənclər, bugün insanlar üçün örnəkik. Bizim burada ifadələrimiz, bizi dinləyən milyonlarla tamaşaçılarımız bizi dinləyir. Biz, dövlət bizimdir, bu xalq, bu millət bizimdir, bu məmləkət bizimdir. Biz ələ verib bunu qurmalıyıq, biz kiməsə göstərməliyik. Yəni, bütün hamısı Avropadan gəlsin, qonşu dövlətlərdən gəlsin. Zatən artıq bizim özümüzün də dəyəri insanlarımız var, ziyalarımız var. O mədəniyyəti, o görüntünü, o şərəti biz yaratmalıyıq. Bu nesə deməsin? Yeri gəlmişkən, Əkbər balam, mən haradasa oxumuşam, onu bağışlayın ki, özür istəyirəm, o yadımdan çıxıb, harada oxumuşam. Bir dənə İtaliyadadır, haradadırsa, prezidentin öz arvadı, yoldaşı, həyat yoldaşı, bazarlığa özü gedib gəlir. Görün, nə qədər orada mədəniyyət var, düzgünlük var, bazarın özündə səliqəlik var ki, bir-birinə inamlıq, insanların yaxınlıq ünsiyyətləri var ki belə, doğmalıqları, yəni ki, düzgünlük qiymətləri var ki belə, o prezidentin yoldaşı ölü gedib bazarlığını eləyib, qayda bilər orada. Aydındır, təşəkkür edirəm. Yenə bu sualların hamısı sizin sahənizə ünvanlar. Ümumiyyətlə, belə deyək də, bugünləri bizim böyük marketləri var bizim Azərbaycanda, adam ürək açır. Bəli, super marketlər, Rusiyada qiber marketlər də var, o qiber marketlər bizə yoxdur, super marketlər, artıq var mı? Qiber marketlər var. Yəni, istəyərsən, girərsən, belə deyək ki, min cür xırdavatın, deyək ki, hər seks, belə deyək, bölmələr var, hissələr var, tapa bilərsən orada, əldə eləyə bilərsən. Bax, ümumiyyətlə, belə deyək də, bugünləri bizim Elnara xanımın da iradə olduğu, Təran xanım iradə olduğu ki, bugünləri bizdə satıcıların, o satdığı əşyanın xəsiyyət naməsinin, xarakteristikasının təyinatı bilmirlər çox, o barədə. Yenə də sizin ilk öncə verdiyiniz suala qayıdıram, marketing nədir? Bax, elə marketing bundan ibarətdir.
Yani o işe götürülen siz götürürsünüz de onları götürene yakın biz dolar sizdolar sizden keçirirsiniz. Hansı bilgiye malikler? Belə deyək de, biraz mən daha icazə versəz önə keçərdim. İtiraf edək ki, Azərbaycanda supermarketlər və bu servislər ümumiyyətlə xalqa xidmət 2005-ci il, 2006-cı illərdən bu yana başladı. Yəni böyük şəbəkələr gəldi. İndi adlarını demirik, amma bilirsiniz də böyük şəbəkələr gəldi və müəyyən o kassa məsələləri, növbə məsələləri və əhalinin, alıcının şəxsi sərbəst məhsulu əl vurması, seçməsi, onu səbətə yığması və s. və ilaxır, hətta özü çəkməsi belə 2005-ci ildən bu məktəb bizə gəldi və günü-gündən də inkişaf edir. O ki, qaldı onun içindəki artıq satıcıların, personalın xidməti, bu əlbəttə bilavasitə treyninglərdən bağlıdır. O müəssisənin rəhbəri bunda bilavasitə maraqlı olmalıdır ki, mənim satıcım, mənim personalım, kassirim və s. hətta siz dediyiniz kimi mühafizəçi belə, saygıyla, ilgiyle insanlarla münasibet bəsləməlidir. Sattığı məhsulu, sattığı olduğu o belə deyək, şöbənin məhsullarına xəbərdar olmalıdır və mütəmadi olaraq rəflər boş olmamalıdır. Təəssüf ki, bizdə rəflər də çox vaxt boş olur, məhsulu da tanımırlar. Bu acınacaqlı faktdır. Buna da bilavasitə o müəssisənin yəni müəyyən treyninglər olmalıdır. Yəni orada treynerlər var ki, bütün bu mədəniyyəti onlara aşılayırlar. Məhsulun bəli, məhsulun hətta keyfiyyəti, vaxtı, istehsalı hansı şirkətə aiddir, nəyə aiddir, hamısını anlatmalıdır təbii ki. Elnar xanım, ümumiyyətlə sizdə olubmu? Mən özümdə olub. Məsələn, mən fikrimdə tuturam, girəcəm marketə, bir əşya alacağam, məsələn, çörək alacağam. Amma özünə asıl olmaq, o viddə, o vidd var, çağırış var. O mənə əşyalar mənə özünə cəlb edir. Bir də baxıram ki, fikrimdə tutduğumdan, siyahda tutduğumdan daha kənara çıxmışam. O bir sizlədən ilə gəlir. Ümumiyyətlə, deyirlər ki, hər zaman dükkana, mağazaya girəndə çalışın ki, ac olmayanda girəsiniz. Tox vaxtda gedəsiniz ki, insan vizual olaraq görür və içində o ehtiyacı ödəmək istəyir. Ona görə mütləq şəkildə tox vaxtı dükkanlara müraciət edilmək lazımdır və bir də ki, dükkanlara shopping gəlməsləkdir ki, evdən zəng edirlər ki, imkan varsa gedəsiniz ki, həm də ki, stresdən çıxasınız. Müəyyən bir şeyləri alanda istəsiniz o iş yorğunluğu çıxır, gərginlik çıxır, müəyyən stres olsa. Yəni, salıcəyətdə bəzi xanımlar alış-verişə çıxanda, yəni belə də ki, orada rahatlaşma varmı? Təbii ki, yəni belə deyək də, hiper marketlərdə, bu mağazalar, şəbəkələrində insanlar rahat olurlar. Çünki orada istənilən, biz vaxt da itmir, zaman da itmir. O mükəmməli yondadır ki, istədiyimiz... Bəzi xanımlar var ki, səhər çıxır, axşam gəlir, məsələn, mağazinlər gəlir, evi istəyəsini atır. O, bəli, çünki evdar xanımlarda bu daha çox olur, çünki ona ehtiyacı duyurlar. Amma işgüzar xanımlarda isə daha çox o ehtiyaclarını işdə ödədikləri üçün, onlar shoppingləri gedəndə mən ən azı özümdən götürüm, özüm bir misal olaraq deyim ki, sadəcə yarım saatimi sərf edirəm, çünki o yorğunçuluq, artıq nə istədiyimi bilirəm. Amma evdar xanımlar, evdə daha çox vaxt keçirən xanımlar, sadəcə yetər ki, heç nə almasam, belə gəzim, zamanımı öldürüm, çünki başqa bir şeyinə bunu kompensasiya edə bilmirlər. O ev, mühit, uşaq, qayğı istərsiniz, onları yorur. Amma kariyerist xanımları işdə o qədər yorulurlar ki, onu artıq zaman aramaya vaxtlar çatmır. Artıq bilirsən, nə üçün gedirsən, niyə gedirsən və hansı saatda getməyən daha məsləhətlidir. Önəmli məsələlərdən də biri odur ki, bizim istehlakçılar hüquqlarını biraz bilmirlər demək olar ki. O yüzdən də bayaq daha öncə sadaladığımız kassada və s. olan problemlərlə rastlaşırlar. İstehlakçı, hər bir istehlakçı, fərq etməz, marketdən alış-veriş etdi, kinoteatrdan bilet aldı, ya yanacaq doldurma məntəqəsindən benzin vurdu, mütləq qəbzi tələb etməlidir, çeki tələb etməlidir ki, onun sabahları nəsə irad etməyə yəni hüququ olsun, haqqı olsun. Əsasən supermarketlər ya alış-veriş mərkəzlərində hər hansı bir qidamı, ya qeymi və yaxud əşyamı aldıqda Azad İstehlakçılar Birliyini, yəni Azərbaycan Konstitusiyasından nəzərən istehlakçının hüququ var. 14 gün, 14 iş günü müddətində o məhsulu geri qaytarma var. Elə bax, onunla mən sual yaram, hansı məhsulları? Məsələn, bu günləri aptekdərdən alan dərmanla geri qaytarılmır. Ancaq geyimdə bu mümkündür, çünki orada qaydalar var. O istədə bir an sual kimi gəlmə, açıqlayın oraya səni. Məsələn, elə məhsullar var ki, vətəndaş onu alır, onu ağzı açıldıqdan sonra artıq o... Tutaq ki, biz bir xam almışıq marketdən, açmışıq. İndi biz 14 gün məcbur deyilik ki, bunu gözləyək, elə deyilmi? Bu xamadır, bu xərəb olan bir məhsul. Bunu dərhal, ya səhərsi gün bunu iradı bildirmək olar.
Çünki o zaten o xamadın özündə, o məhsulun, ərzaqın özündə o keyfiyyətsizliyi görsənəcək. Ya iyi gələcək, ya nəsə bir başqa. Amma geyimdə 14 gün nə üçün 2 həftə verilir? Çünki insandır. Gedə bilər, kənara çıxa bilər, evə gec gələ bilər, ya həmən gün ölçə bilməz geyimdə. Ona görə 14 gün verilir ki, əsasən qidalarda 3-4 gün nəzərdə tutulur. Amma geyim sahəsində, əşya sahəsində 14 günə qədər istehlakçının hüququ var. Biz belə deyək ki, böyük marketlərə giririk, orada məhsulların geri qaytarılması mədəniyyəti, demək olar ki, sıfıra bərabər. O yazılıb, amma düzgündür. Yazılan məqam var orada ki, alınan məhsullar geri qaytarılmır, o qanuna zidd bir yazılır. Mesela mağazanın qayda qanunları yazılı şəkildə vurulmalıdır ki, bunu alıcı görsün. İnsan görəndə istərsiniz daha tez təsir edir. Eşitməklə olmur, görməklə daha çox yadda qalır. Bilirsən ki, nə olar, nə olmaz. Artıq seçimdə diqqətli olursan. Düzgündür ki, o qapıdan yazılsın ki, hamı da onu oxusun, bilsin. Yəni, tez aydın olur onda. Mən bu son vaxtlar mənim özümə də müraciətlər olunur. Nə ilə bağlı? Bu, özür istəyirəm, hörmətli ekspertlərimiz də yəqin ki, bilərlər. Aptekilərdən gedir söhbət. Onun başqa mövzu qoyacaq, o mövzu doğmayacaq. Bugün ancaq bizim elə məhsullardan mövzu qoymuşuq ki, onu... Bilirsiniz necə? Alıb qaytarmaq söhbəti. Yox, onu elə istəyirəm, bugün deyə məhsullarla bağlı. Hörmətli şahını soruşur. Sizə təcrübə də olunmu? Nəsə bir əşya alasınız marketdən və onu geri qaytarasınız və qaytarmaq, belə deyək ki, mədəniyyət sizə qarşı belə aqressiv göstərsin və onun qaytarmada problem yaşamışsınız. Qaytarma halları olub, yəni dəyişiblər, belə hallar da olub, supermarketlərdə olub, amma aqressiya ilə qarşılanan məqamlar da olub. Yəni, o ilə bağlı olub. Yəni, elə mənim valideynlərim yəni, gediblər supermarketə, alıblar. Görürsünüz ki, müəyyən bir müddətdən sonra o çək ki, əldə olanda o çəki tələb eləyirlər. O çəki əsasən onu dəyişdirirlər. Yəni, onlar var, supermarketlərdə var. Bu halına mən rastlaşmışam. Ya geyim dükanlarında bəli 14 gün müddətində özləri məlumatlandırırlar, maarifləndirirlər alıcını. Deyirlər ki, məsəl üçün filan şey üstündə olsa, götürüb bunu 14 gün ərzində siz dəyişdirib və yaxud qaytara bilərsiniz. Bu hallar var. Aynen. Amma bu təəssüflər olsun ki, hər yerdə belə deyil. Mən Elnar xanım, sizin fikrinizi paylaşmaq istəyirəm, dəyərli tamaşaçılarımız, eyni zamanda ekspertlərimizin. Ümumiyyətlə, bəzi insanlar hamı Elnara, hamı Əkbər ola bilməz. İnsanlar var ki, onların psixologiyasında problemlər var. Məsələn, aldığı əşyanı geri qaytaranda o daha çox aqressiya göstərir. Səsin tonun qaldırır, bəlkə bu və digər formada göstərir. Təhqir də keçir, yəni mağazin müdürü ilə, yəni alıcı. Yəni, belə olan halları o insanlar sakitləşmək üçün hansı metodu istifadə olunmalıdır? Çox gözəl məqama toxurdunuz. Çünki heç kim psixoloji problemlərin üzə çıxmasından sığortalanmayıb. Bizim təbii ki, həyat tərzimizdən irəli gəlir. Bəzən çox olur ki, satıcı lap güləri üzərində başa salsa, qarşı tərəfi heç ürə izah edə bilmir və inandıra bilmir. Bu, təbii ki, qarşı tərəfinin, yəni alıcının artıq nə olsa belə psixoloji problemin pozuntusuna irəli gələ bilir. Həm insan isteriyaya düşə bilir, hətta orada lazımsız məqamlar da göstərir. Çünki o insan isterikdir. Yəni, istədi istəməz, bunun psixoloji problemi var. Həmin anda sadəcə ona öz dilində danışmaq lazımdır. Çalışmalısan ki, qarşı tərəfə kömək eləyəsən, çünki digər bir problemlərin qarşısını almaq üçün lazımlı faktordur. Və bu mütləqdir. Onun üçün o cür insanları olduğu kimi davranmaq lazım deyil. Onları ilə sakitləşdirmək lazımdır. Səbirli olun. Nə iləsə yola verməlisən. Yox, güc də tədbiq etmək yani, olmaz. Çünki ondan asıl səbəblər deyil. Elə insan var ki, onlarda problem yaranmaz. Biz elə mövqe nümayiş etdirdik ki, biz günlər insanlara dəyər və sivil cəmiyyətdən danışmaq istəyirik. Biz istəyirik ki, bizim cəmiyyətimizdə həm satıcı, həm də alıcılıq qabiliyyətindən baxmaq yox, onun mədəniyyətini, onu görməyən tərəfini açıqlayaq. Buyurun, buyurun. Mən elə qapras yenə də Elnara xanımın sözünə qüvvət olaraq bir dəfə bir mağazində idim, market deyildi, belə balaca bir mağazində idim. Yaxınlaşdım bir xanım iki uşaqla, yəni pampes istədi. Pampes aldı. Yəni aldı, üç dənə pampes aldı, xanım getdi. Getdi, heç, yəni, mən elə olur ki, tez-tez də məhləmizdə olduğuna görə ora tez-tez müraciət edirəm. Bir neçə vaxt keçəndən sonra satıcı mənə qayıtdı ki, Aytarana xanım, bilirsiniz oyunları burada pampessiz alanda xanım, mən başıma nə oynaşdı, deyirəm, nə oldu? Deyir, pampesi dərhal bir saat keçmədi üstündən qaytardı, gətirdi ki, birini işlətdi, uşaq allergiya oldu, mən qaytarıram bunu. O da xanım da qayıdıb deyib ki, bu yəni olmaz da gigiyenik baxımından qaytara bilməliyiz. Pampesi bu. Heç kim almaz onu. Almaz. Durub təhqir eləyibdi satıcını. Satıcı da təbii ki, işinə görə də işte, neynəsin də çörəyə çıxıb yazıq. Qaytarıb deyib ki, əyib yox, qoy mənim ziyanım olsun. Qoyub deyib, bir manat nə qədər pul eləyir. Bu əvəzinə amma kassa vurubdu. Nəsə verim sizə. Deyib ki, hə, zubnoy pasta deyilən bir şey var, onu alıbdı, gedib. Gedib gələndən sonra deyib ki, bu filan marketdə ucuzdur, sizdə bahadır, bunu da qaytarın.
böyük mübahisəyə səbəb olub, təhqir olunub satıcı. Aydı məsələdir, o məsələ qaydacı yox, qiymətlərlə, sərbəst qiymətlə bağlı. Məhəmməd müəllim çox bu sahədə həm biliyə, həm də ki, təcrübəyə malikdir şəxsi. Ümumiyyətlə, Məhəmməd müəllim, mən bir şey vurğulamaq istəyirəm. Bugün belə deyək ki, təcrübəli yoldaşlar var. Mən, məsələn, biz yaşlı təcrübəli yoldaşlar var. Yetərincə həm müəyyən sahələrdə xüsusi bilə malikdir. Bu, sizin sahədə ən çox gənclərə daha çox üstünlük verirsiniz. Bu gənclərdə də belə yəni, nəzərə alsaq, bilgi, məlumatsızlıq daha çoxdur. Bu, yaşla bağlı, belə deyək, 40-dan çox yaşı olan, 50-dən çox yaşı olan marketinqə qəbul olunmur. Bu nədən əlaqəlidir? Mən sizə deyim, niyə əsasən ona üstünlük verilir? Əslində, bugün gənclərimiz daha mütərəqqidirlər, daha kreativ düşünürlər. Çünki yəni, elm, texnologiya və informasiyanın inkişafı onların daha dünya görüşünün artırılmasına səbəb gətirib. Etiraf edək ki, bir 30 il bundan qabaqki gənclərlə, indiki, bugünkü uşaqların, gənclərin savadı tam fərqlidir. Çünki hətta kiçik uşaq əgər evdə körpə uşaq pultu bilirsə, televizoru yandıra bilirsə, mükəmməl Android sistemlərlə işləyə bilirsə, gənc püxtələşmiş 25-30 yaşında olan bir gənc bunu çox gözəl idarə edə bilər. Həm ağıl kreativlik, sadəcə onlara şərait yaratmaq lazımdır. Seçib onların üzərində işləyib, treninglər keçib şərait yaratmaq lazımdır. Mən sizə inandırım, bütün bu sadaladıqlarımız, bayaqdan sadaladıqlarımız problemlərin başında yenə də deyirəm, təhsilin, mariflənmənin az olmasıdır. Əgər marketdə satıcı satıcılığını bilsə doğru dürüst, inzibatçı doğru dürüst işini apara bilsə, elə dediyimiz o ambardar işini doğru düzgün aparsa və yaxud geyim satan insan xoş rəftarla o qarşısındakı oponentə bilsə ki, buna nə yaraşır, bunun zövqü nədir, kökdür, arıqdır, o havaya uyğun, nə bilim, o günə uyğun, onun əhvalına uyğun yanaşsa hər kəs, inanın ki, bu problemlər olmaz. Hətta geri qaytaranda belə... Geri qaytaranda bağlı, mən sual verəcəm. Bəli, geri qaytaranda belə o aqresiya olmayacaq, inanın mənə. Çünki o qarşı tərəfin münasibətindən çox şey asılır. Bax, bugün tamaşaçılarımız bizə telefonla əlaqə yaradır. Bizim baş redaksiyamız Lara xanım da sualla bu sualı verməyə bizə məsləhət gördü. Yəni, bütün ekspertlərimiz səhəmin cavab verə bilər. Sualımız ondan ibarət ki, bugünlər bəzi marketlər var ki, orada çək verilmir. Çək verilməli təqdirdə alıcının, belə deyək ki, istehlakçının hüququ pozulur və sabahsı gün onun malı geri qaytarmaqda bu və digər formada anlaşılmazlıq olur və deyir ki, bu malı bizdən almamışsınız. Çək mədəniyyəti, bu günlər çəkin tələb edilməsi. İlnar xanım, buyurun. Bir siz bu anınca ondan irəli gələ bilər ki, həmin o sahibkar işi quran adam öz işinə inamsızlığından irəli gəlir. Təbii ki, inamsızlığından irəli gəlir. Ən azı o çək, hesab inandırıcılığın bir göstəricisidir. Yəni, necə düzgün işləməyin göstəricisidir. Vətəndaş onu tələb eləməlidir. Tələb etməlidir. Yəni, savadlı insan, ümumiyyətlə, çalışmalıdır ki, hər sahədə mariflənsin və tələb etməyə bacarsın. Yoxsa onda hüquqlarını bilməliyik, hər birimiz kiçikdən böyüyə. Tərəzləşdirən bir adam, nəzarətçi, məncə orada olsa daha gözəl olar. Aydındır. Buyurun, İlxan, buyurun. Onun ilə gəldik, yəni o insan tələb etməyə bacarmalı qarşıdırdı. Yəni biz maddi durumu və maddiyyatı düşünməkdən çox... İlxan, bir dənə sualı verin. Buyurun. Bu sahədə sizin fikrinizmə. Siz nəqliyyat vasitəsi istifadə edirsiniz. Yamacaq doldurma, mən təqsiz yaxınlaşırsınız. Təbii. Deyirsiniz ki, 20 mat, 10 mat civarında mən maşınıma benzin vurmaq istəyirəm. Olan birinci sual nə olur? Birinci sual olur ki, sizə çək lazımdır. Bəli, birinci sualda çək lazımdır və ağlı insansa çəki tələb edirəm. Lazımdır, lazım deyil. Onlar çəki niyə vurmurlar? Onlar çəki vururlar. Bir var çəki özlərində saxlasınlar, bir var qarşı tərəfə versinlər. Yəni, sizə lazım deyilsə, biz özümüzdə saxlayaq. Bu cür hallar olur. Amma yəni, soruşmalımışdan öncə onu bizə təqdim etməlidirlər. Yəni, elə olur ki, məsəl üçün, səhlənkarlıq olur, çəki qaytarır. Mən yaxınlaşan, yancı oturum, mən dəqsən yaxınlaşan, deyirəm, mənim, sizə çək lazımdır. Əlbəttə ki, lazımdır. Bilirsiniz, hətta mənim özümün başıma gəlibdir, Suraxan rayonda, mən maşınla idarə elədiyim, yaxınlaşdım bir benzin kolonkaya. Təbii ki, bizdə maşında bölgələrə gedəndə presi yazılır maşına. Yaxınlaşanda benzin vuruldu, 20 manat ödədim, dedim ki, 10 manatlıq vurun, yəni 10 manat bəsdir. Bunlar 20 manatı vurdular, bütöv. Dedi, çaşdıq. Dedim, insandı, çaşıbdı. Çək vermədilər. Çəki mən tələb eləyəndə, yəni ki, görüm 20 manat vurub, yəni vurmayıb deyə, tələb eləyəndə mənə qayıtdı ki, aa, jurnalistiz, siz bizdən nə istəyirsiniz? Xanım idi, oranın da rəhbəri xanım idi. Bir belə agresivdir, ay xanım, mən çəkimi tələb eləyirəm. Öz qanunumu tələb edirəm ki, baxım, görüm, siz həqiqətən mənə 20 manatlıq benzin... Amma ictimai qınaq var. Mən Elnara xanım və digər bizim dəyərli ekspertlərimiz
marketlərdə bir çək tələb eləsək, qıraqdan ictimai qanaq var. Baxın, deyir bir dənə əşyə alıb görür, nə tələb eləyir. Nəsimic adamdır, nə tələb eləyir. Bu sözlərinə bir rastlaşırıq. Bu kütləvi hal alsa, inanın ki, olmayacaq. Bir haşiyə verim sizə. 5 il bundan qabaq kəməri taxmaq da ictimai qınaq idi. Yadınızdadırmı? İndi kəməri taxmayanları ictimai qınaq edirlər. Demək ki, bir məsələ kütləviləşəndə, ictimailəşəndə artıq o düzgün sayılır. Bəli, bugün hamımız çeki tələb eləsək, qərzi tələb eləsək ki, sabah hüquqlarımızı sığortalayaq, o zaman heç bir ictimai qınaq olmayacaq. Çünki hər kəs sığortasını sevir. Məhəmməd bəy, mən ümumiyyətlə sizin burada olmağınızdan istifadə edərək belə bir sual da, yəni digər ekspertlərimiz də bizim sualımıza qoşula bilər. Ümumiyyətlə bu yeyinti məhsullarla bağlı, ən çox çörəklə bağlı, açıq maşında 07-dən 16-da el arasında belə deyək ki, putqa deyirlər. İyi qoxu da çökür həmin çörək. Gətirir maşında, açıq açım verir, buna kim nəzarət edir? Əslində... Məsələn, biz yaşadığımız məhəllədə gətirir bir dənə 07-dir, 50 adamın əlindən keçir, 50 adamın açıq havada. Buyurun, şahı. Burada məncə birinci vicdan faktoru önə çıxır. Yox, mən bu vicdana kənara qoyduq. Bu belə bir məsələdir ki, vicdanı olmuş insan da olsun. Ola bilsin, hacı gətirir, dinli manadan gətirir. Amma nəzarət məsələsi var. Buyurun, İlhan xanım. Təbii ki, bu düzgün deyil. Birincisi, həmin çörək... Vətəndaşlarımız o çörəkdən istifadə edirlər. Gigiyenik cəhətdən, birincisi çox ziyandır. Gigiyenik cəhətdən, xüsusən də onları paylaşan, qablaşdıran insanlar ən azı müəyyən əcəhlərdən istifadə edilməlidir. Ümumiyyətlə, o işlə məşğul olan insanlar vaxtı-vaxtına tibbi mayenə keçmədilər. Bu çox önəmlidir. Çünki xəstəlikdir, müəyyən allergik göstəricilərdə heç kimsə ortalanmayıb bundan. Yəni, müəyyən sahədə bunlar 6 aydan bir çəkab olunmalıdırlar və tibbi mayenədən keçməlidirlər. Onu səhlənkarı o sahibkardadır ki, onu qəbul edir. O çörəyin haradan gəlməsini diqqət yetirmir. O, onun artıq səhlənkarından işinə olan inamsızlıqdan irəli gəlir. Sahibkarda da var, doğrudur. 50% sahibkardadırsa, 50% onu nəzarət eləyən qurumdadır. Əgər qurum boşluq yaradırsa, müəyyən boşluqlar yol açırsa, bu sahibkarın əlverişli bir şəraitdir təbii ki. O qurumlar buna icazə verməməlidirlər. İndi şükürlər olsun ki, bir neçə çörək zavodlarımız var ki, artıq paketlənmiş, doğranmış hətta çörəklər satışa buraxılıb. Çox gözəldir bu. Amma yenə də bir sıra zavodlarımız var ki, siz demiş ki, düzdür, kağız sisteminə keçiblər, amma yenə də əl dəyilmə prosesi var orada. Buna da bilavasitə sanitar-epidemioloji stansiya və digər əlaqədar qurumlar nəzarət edilir. Mən xatırlayam, biz Sovetlər dönəmində bizə çək verirlər Ünüstan, biz ət alırdı, ət məhsul alırdı. Orada SSR-nin qeribi olurdu. Yəni, keyfiyyət baxımından, vaxt baxımından. Həkim nəzarətindən keçmişdir. Ətin üstündə olurdu. Ət məhsulu. Bu günləri səyyar satışlarda biz onu görmürük. Ona kim nəzarət edir? Buyurun. Bildim, başa çıxım, yəni biz günləri insan olaraq, vətəndaş olaraq, yəni biz onu alırıq, mən də siz ətrafımı çevirəmiz alır. Şəffaf olmalıdır bu proses, biz görməliyik əslində, doğru deyirsiniz. Amma bəzən müdaxilə eləyəndə, müəyyən bir sual verəndə, üzr istəyirəm, belə bir ifadə var eləsən, bu ət halaldır, yoxsa nədir, biraz orada təpkilər görürük ki. Bilir, mən son zamanlar qardaş kanallarda da, efirlə də biz bunu görürük ki, şükür olsun, internet zamanəsində, YouTube-da da baxırıq ki, bəzi hallarda at əti satıldığına biz şahid olmuşuq, belə deyək ki, bir kampaniya başlanmış, dönərə almayan olur, ətlər keyfiyyətsizdir, dönər işlədən insanlar da var ki, deyirdi, yox, mən özüm Allahım, and içir ki, mən keyfiyyətini özümünə zərat edirəm, amma fakt-faklığında qalır. Buyurun. Amma sübutu yoxdur da. Sübut edir ki, sənədləşmə olmalıdır. Sənədləşmə və yoxlanışdan keçməlidir, sertifikat olmalıdır, düzgün vurğulayırməliyim. Çox gözəl bir məqamdır. O sertifikat, sənədləşmə, gigiyenik qayda, həm gigiyenik, həm psixoloji, həm sanitar qovşağı bunun ümumi toplum şəkildə nəzərat etməlidir. Amma edirlərmi və öz işlərinə məşğullarmı, bu böyük sual altındadır. Şairimiz, sertifikatı biz tələb eləmirik, özümüz də bir alıcı kimi. Dönər almışsınız, bəli, çox olub. Orada o dönər alan zaman siz hərinsə bir onun ətin keyfiyyəti barədə və yaxud orada doğranan... Sənət sertifikat tələb eləməmişsiniz. Biz özümüz də, məsuliyyətsizlik də özümüzün də bir. Deməli, bizim vətəndaş mövqeyimiz, belə deyək ki, yanaşmağımız düzgün deyil də. Doğrudur, bir az zarafata keçirdik ki, dönər alanda ac olurlar, uca fikirləşmirlər sertifikatı. Yenilər xanım demiş ki, göz görmürük. Amma əslində doğrudur, gərək bütün bunu... Bu mövzu toxunmuşkən, dönənləri mən çəkilişdən gəldim, əcəmidə elə acıydım açığı. Tantum dilən bir yer var, tez girdim ora,
Yəni bir neçə dəfə oturmuşam. Tez yemək zakaz verdim, dönər yedim. Məhəmməd müəllim demişkən, yəni acam da. Yedim, yeyəndən sonra baxdım, gördüm ki, ay Allah, biraz lavaşı bərkdi. Biraz içinin ucu əti azalıbdı. Amma qiymət yenə də normaldır. Yəni mən baxıram ki, bəzi yerlərdə 60 qəpik. Yəni signal çatdı. Bəli, yanlış yer vermişəm. Baxın, 60 qəpiyə dönər satılır. 80 qəpiyə dönər satılır. Bunu alan insan özü bilmir ki, bunun 60 qəpiyə olan əti necə ola bilər, Məhəmməd müəllim? Biz əfsusdur ki, bu günləri bizim gənclərimiz daha çox istifadə edir. Daha çox gənclər. Sən büdcələrindən xeyirdir. Çox satanlar var. 1 manat 50-yə, 1 manata da satanlar var. Ucuz da satanlar var. Ancaq bilmirsən ki, gərək biləsən ki, o keyfiyyətlidir, ya keyfiyyətsizdir. Ona nəzarətçi lazımdır da. Xalqımız belə xəstəliklərə düşər olmasın. Zəhərlənməsin daha doğrusu. Əslində, qanunvericilikdə bunlar hamısı nəzərdə tutulub. Heç bir boşluq yoxdur. Yox, qanunverici tənzimlidir. Tənzimlidir. Mən sizin ictimaiyyətin nümayəndəsiyim, fikir yazdırıb yənəm. İcra mexanizmində nəzarət eləyir. Yəni, hüquqi tərəfdən mən bunu izahını bilirəm və qanunvericilik bizdə tənzimlidir, onu bilirik. Amma sadəcə bugün bizə milyonlar insanlar baxır, biz ictimaiyyətin nümayəndəsi kimi fikir söylürük. Yəni, bu günləri belə deyək, biz hüquqşünas kimi bunu götürüb təhlil etsək, qanunvericilik bunu tənzimləyir. Mən öz mövqeyimi. Amma sadəcə bu günləri hər bir, bəli, icrası da var. İcrası da var. İcra da olunur. Sadəcə bu günləri biz yığışmaqda məqsədimiz ondan ibarətdir ki, bu günləri gənclərimiz kütləvi şəhərdə dönərdə istifadə edir. Satqın müqaviləsində biz tərəf oluruq. Bizim hüquqlarımız var. O hüquqları bu günləri bizim verişimiz vasitəsilə milyonlarla tamaşaçımız çatdırır ki, yəni bunlar var. Siz bunlardan istifadə edin. Məsələn, böyük şəbəkələr qrupunda işləmiş çox dəyərli bir evdəyik. Bu sahədə ekspert olan Məhəmməd müəllimin fikirlərimiz paylaşılır. Buyurun Məhəmməd müəllim, sizin mən sizə deyim, insan fikir verin, son zamanlar xəstəliklər artıb. Sovetlər dönəmində hamı bayırdan su içirdi. Qazirovun da o xüsusi butkalı. Heç kəsə xəstələnmirdi. Nəsə, heç bir yolxucu xəstəliklər də olmurdu. O içdiyimiz stəkanlarda yox, eyni idi. İndi hər şey qablaşmalı, amma xəstəlikdən sortalanmamışdı. İndi hər şey birdəfəlikdir, amma xəstəliklər də var. Demək, burada problem nədədir? Burada problem öncə siz vurguladığınız kimi qidalarımıza fikir vermirik. Maddələrin mübadiləsi pozulur və müəyyən xəstəliklər gəlir. Kənardan da bu müəyyən sosioloji faktorlar, streslər və s. də üstünə gəlir, olur artıq qlobal problem. İnsan orqanizminin sağlamlığını təşkil edən su və yağdır. Onlara biz mütləq fikir verməliyik. Təəssüflər olsun ki, bəzən nə suyumuza fikir veririk, bayaq xanım qeyd elədi ki, günün altında saatlarla qalan suyu içirik, nə də ki, yağımızı bilirik düzəməli, nə yağı istifadə edirik, hansı yağ. O böyük mağazinlər, marketdə işlədən vətəndaşlarımız olur, ən azından o sahənin biriciləridir. Bəli. Məsələn, görürsünüz ki, məsələn, böyük rayon yerində ən çox təsadüf edir, böyük marketlərdir, adı marketdir, marketin yazılır. Fanta deyək ki, Coca-Cola-dır, yığılır, bax belə bir maşın yığılır çölə, bəli, çölə yığıb qoyulur, vətəndaşə gəlir bunu alır. Amma gün vururmu, günün altındadır bu. Əslində, bayırdan satış düzgün deyil, yox, düzgün deyil. Onun belə deyək ki, o günün altında, açıq havada, açıq səmada olmasa, nə dəcə düzgündür? Siz bir ara ambar ifadəsini işlətdiniz ki, ambar mədəniyyəti olmalıdır. Ambar özü də müəyyən standartlara cavab verməlidir. Bunlara, deyək ki, vətəndaş onu tələb edə bilərmi? Qeyri-qida və qidanın saxlandığı yerlər var. Qeyri-qida sektoru ayrı olmalıdır, qida sektoru ayrı olmalıdır. Temperatur məsələləri var, sanitariya məsələləri var. Bunlar çox önəmlidir. Qidaya xidmət edən ambardar başqa olur, qeyri-qidaya xidmət edən ambardar başqa olur. Onların zala gətirilməsi belə hamısı müvafiq standartlara uyğun olmalıdır. Ambarda saxlama temperaturu da çox önəmlidir. Məhz arasında belə keçərsə şeirimdə vermişəm ki, evli durmur eşiyində, uşaq durmur beşiyində, çörək zibil yeşiyində, dünya niyə dağılmasın, yanı belə keçərsə. Belə bir şeirim var, dünya niyə dağılmasın, 2011-ci ildə yazmışam bu şeiri. Çox sağ olun. Yəni, biz çörəyimizin qədrini bilməliyik, hər loxmanın, hər tikənin qədrini bilməliyik. Yəni, sağlamlığımızın qədrini bilməliyik ki, biz yaşaya bilək Azərbaycan xalqı belə şeylərə, nədir, xəstəliklərə gəlib düşər olmasın. Gənar xanım, ümumiyyətlə, biz də elə iyi, bax, bugünkü mövzunu ona görə vurgulamışıq ki, dəyərli ekspertlər demək məqsədim ondan ibarətdir ki, bizim vətəndaşlarımız... Əsqər məlum, bağışlayın, yadımdan çıxır. Kimyəvi maddələr ki var, köbrələr, zadlar da, bu əvvəllər belə olmurdu, az olurdu, çox az olurdu. Onlar çoxalıblar. Yəni, pomidorlara da, əkin sahələrində olan şeylər, mən kətdə olmuşam.
Çox vururlar da bu köbrəni dadı, belə kimyəvi maddələri bu meyvə tərəvəzlərdə də vururlar, ona görə də zəhərlənmələr çox olur. Aydın, çox sağ olun. Gözəliyə daha çox önəm verdiyimiz üçün insan yəni, gözəliyə maraq üçün o yar markalar deyə, əzik almaları, qurtda almaları almaq, amma geni modifikasiyaya uğramış meyvələri daha çox maraq göstərir. Çünki gözəldir, həm vizual görünüşdür, gözəl görsənin süfrədə, həm diqqətimizi çəkir. Bizim özümüzdədir günah ki, biz özümüz bu şəraiti yaradırıq. Biz mariflənmirik, yəni hüququmuzu da öyrənmək istəmirik. Yəni bax buradan başlayır hər şey. Yəni hər kəs özündən başlamalıdır və getdiyi alıcı kimi satıcıdan ya həmin o şəbəkədən sertifikatı təqdim eləməlidir. Təqdim eləyin baxaq. Bəli, bəli. Biz özümüzə dəyəri az veririk də. Buradan başlanır hər şey. Hər bir vətəndaşın belə deyək ki, hissiyyatına toxunan mövzu uşaq qidalarına bağlı məsələlərdir. Hamımız evladımız var. Çox vaxt görürsünüz ki, uşaqlar daha çox yoğuda meyillidir. Bəzi hallarda görürsünüz, yoğudun müddəti az qoyulur. Adını çəkməyəcək, yəni adını qeyd eləmək istəmirəm. Yəni o yoğudun bəzi uşaqlar xəstələnir və görürsünüz ki, zəhərlənmə hallarda baş verir. Yəni bu uşaq qidalı, yəni böyüklər başa düşür. Yəni böyük belə deyək, özünü müdafiə edə bilər və fikrini çatdıra bilər. Yüksəkdir, amma uşaqlarda immunitet zəif olduğu üçün onlara bu cür niyazda daha tez təsir edirlər. Çünki hələ onlar formalaşmayıblar, nə dermatoloji, nə immunitet cəhətdən zəiflər. Keçən bir şey də onlara təsir göstərir. Onun üçün heç olmasa o məqamlara diqqət yetirmək lazımdır. Çünki uşaq qidalarına daha çox diqqət ayıraq və onun vaxtına nəzər yetirək. Buyurun. Qidaları ilə bağlı burada bilirsiniz, ümumiyyətlə qida məsələsi, supermarket məsələsi belə deyək. Bu canlı orqanizmdir. Supermarketin özü belə canlı orqanizmdir. Yəni oradakı məhsullar belə, oradakı gedişat canlı orqanizmdir. Oradakı deməli uşaq qidalarından əlavə körpə qidalarına və az yaşlı uşaqların qidalarına oyuncaqlar da çox təhlükəlidir. Bəzən mənşəyi bilinməyən, xarici ölkələrdən gətirilmiş allergiyə verən və s. oyuncaqlar da var. Amma biz, Əkbər bəy, biz maarifləndirici verilişdir. Bu çox gözəl verilişdir. Amma çox da neqativə istəmirəm biz. Yox, bizim məqsədimiz onun ibarətdir ki, yəni bugün vətəndaşlarımız, pisi deyirik, düzdür. Nəyə görə xəstələnməlidir? Vətəndaşlarımız nəyə görə öz hüquqlarını bilməzlikdən xəstələnməli və amma Əkbər bəy, etiraf edək ki, insan özü də biraz maarif olmalıdır ki, bilsin. Gəlin belə şey eləyək də. Mən artıq fikir verirəm, şəhərimizdə çox gözəl orqanik mağazalar açılır, orqanik restoranlar açılır. Yəni orada məhsullar menyuya belə baxanda, tərkibinə baxanda bilinir ki, burada orqanik deməli məhsullardan istifadə olunur. Məsələn, ailəvi və qeyri-ailəvi məsələn zallar belə ayrılır. Mən verəcəyim sual ola bilsin ki, bu dəqiqə efir arxasında bizi dinləyən vətəndaşımız düşünür, fikirləşir ki, bu sual olsa daha yaxşı olar. Bax, sual bundan ibarətdir ki, yəni digər ekspertimiz subyekti fikrini söyləyə bilər. Bu ara məsafələr məsələsi. Mən deyək ki, satışda olan belə deyək, ximikatla bağlı, çörəklə bağlı belə deyək ki, müəyyən məhsullar o ara məsafə bir-birindən onu müəyyən etmək, qanunverici tənzimləyir bəzi şeyləri. Onu belə deyək, siz rəhbər olaraq necə onu müəyyən edirsiniz? Standartlar var. Məsələn, o baxır ki, marketin və yaxud restoranın quruluşuna. Baxırsınız ki, məsələn, ximikat, məsələn, orada mən əşyalar satır, yuyucu tozlar. Amma onun bölündə görsünüz ki, çörək məhsulları. Yəni, ara məsafə nə qədər olmalı? Üzgün deyil. Çünki o, heç tamasdan da əlavə hava ilə da keçir. Çünki o tozlanma hava ilə də keçir. Məsələn, böyük supermarketlərdə, böyük zəncirvari şəbəkə marketlərində bunlar qorunur. Özünüz də bilirsiniz ki, hətta mərtəbələrlə belə qorunur. Sektorlar ayrıdır, qeyri-qida və qida. Təəssüf ki, kiçik marketlərdə bu biraz qorunmur. Hətta zidd də gedir. Biraz insanlar oradan alış-veriş elərkən diqqətli olmalıdırlar. Yəni, bu önəmli məsələdir. Məhsullarda ki, elə bütün balacalarda da, böyüklərdə də həmən qayda qanun geçsin. O, müəllimin sözünə qüvvət olaraq deyirəm. Standartlar önəmlidir. Yanı ödənilsin də, o müəllim dediyi kimi olsun. Hətta bir dəfə də mənim özümün yenə başıma gəlib, bir il bundan qabaq dəniz məhsulları almışdıq, balaca bir balıqlar. Məsəl üçün, bax, balıq məhsulları buradadır, paraşok adili deyək, o yandadır. Balıqdan evdə yeyirik, paraşok dadı gəlir. Mən dərhal... Məhəmət mənim qeyd edədi, hal edək keçmələr dadı. Amma mən dərhal getdim, sağ olsunlar. Dedilər, çox sağ olun ki, bizə bildirdiniz. Götürdər o məhsulu yiyin, tamam bir başqa yerə dəyişdilər, paraşok adili. Elnarə xan, mən ümumiyyətlə, bəzi vaxtlarda mən restoran, kafelərə gedən zaman maraqlanıram, tanıdığım insan olan, deyirəm, ərzə və şikayətlə kitabınızı gətirin bura. Ay, çox gözəl məqama toxurdunuz. Biraz öncə, mən fikir bilməsin o barədə, yayında fikir. Rusiyanın, hər hansı bir şəhərimdə olmuşam, adlarını deməyəcəm.
Mənim bu yaxın dostlarım biri getmiş, dedim ki, istəyirsən mənim orada olma faktımı müəyyən eləyəsən, dedim ki, ərizə və şikayətlər kitabında mənim sözlərim var orada, Azərbaycana gəlməyəmi. Heç onu tələb eləməyə ehtiyacı olmamalıdır, o özü olmalıdır. Buyurun, ərizə və şikayətlərlə bağlı, dinlə heç yer yoxdur. Hal-hazırda o kitab şəklində deyil, restoranlar mövzusunda toplanan. Belə halaca kağızlar var. Kiçik bir adison deyilən bir kağızlar var ki, hesabla o təqdim olunmalıdır. Bəli. Və orada bir neçə sual verilir, keyfiyyəti göstərən bir neçə sual verilir. Mən şəxsən Adesta şəhərində oluram, tez-tez. Mən Adesta şəhərində o restoranların mən ərizə və şikayətlər kitabını görmüşəm. Mən həmişə orada öz minnətdarımı yazmışam. Mən şikayətimi yazmamışam. Şikayətiniz olmayıb, ona görə şikayət olsun ki, gərək yazmasın. Bir sıra restoranlarımızda artıq bu tətbiq olunur. Adesonlar verilir. Yəni şəhər, yəni özünə hörmət edən, belə deyək, müəssisə, işini bilən, özünə hörmət edən müəssisə qiymətdən öncə inanın ki, xidmətə fikir verir. Xidmət nə qədər gözəl olsa, qiymət ikinci plana keçir. Əgər xidmət gözəldirsə, mən orada o marketdə ya o restoranda özümü evimdəki kimi hiss eləyirəmsə, mənə orada gözəl münasibət varsa, qiymət mənim üçün ikinci plana keçir. Son zamanlar vətəndaşlarımız ailəvi bir istirahat mərkəzindən üz tutan zaman bir növ, birinci amil təhlükəsizlik baxımından, təhlükəsi daha çox sünif verilir. Yəni. Mən ailəmdən gəlmişəm, səs və mənim təhlükəsizliyim, ailəmin belə deyək ki, oturmağı... Biz istirahətə gedirik. Onun üçün o məqamlara diqqət etmək lazım ki, ailənizlə istirahət edə biləsiniz. Bəzi xoşa gəlməyən hadisələr olanda istərsəməz peşman da olursan ailənə harasa getmək, istəyirsən ki, xoş bir gün keçirəsən, əslində çoxlusa negativ olub gəlirsən evə. İstirahəti zaten evdə də etmək olur. Bu insan əgər pul ödəyirsə, istirahəti üçün pul ödəyirsə, demək ki, biz də bu istirahətini təmin etməliyik. Bu istirahət təmin olunmalıdır, mütləqdir. Çünki bu insan istirahətinə görə pul ödəyir. Və istədiyini də biz ona verməliyik. Mən bir yaxın mənə yaxın bir yoldaş var. O kafe və restoran sözünün açıqlaması mən ondan soruşdum. Deyim, kafe nədir, restoran nədir? İlhamız bir ad qoysun da. Deyim, menyumuzda fərq var, bir də qiymətlərimizdə fərq var. Mən deməzdim elə. Mən deyərdim ki, keyfiyyət söhbəti var. Var kafe segmenti, var restoran segmenti. Universitetlə kollec eyni ola bilməz. İkisi də zaten təhsil verir. Amma səviyyələri var, dərəcələri var. Kafedə gəldin, yüngülvari yedin, içdin, qəlyanaltını etdin, getdin. Restoran biraz daha fərqlidir. Orada düzdür, qiymətlər də fərqli olur, menyu da fərqli olur, konsept də fərqli olur. İndi bu böyük marketlərdə olan qiymətlərlə fərq, bəzi yerlərdə fərqlər uyğun gəlmir mağazinlərdə. Çünki orada səliqə var, səhman var, insanların diqqətini çəkən məqamlar var, tələblər var, amma bəzi mini marketlərdə onlar yoxdur. Sıxlıq var, növbə yoxdur. Yox, qiymətlərlə fərq. Qiymətlər, siz ərazi söhbəti var da, ərazi söhbətinə görə də qiymətlər tənzimlənir. Əslində o düzgün deyil. Qanunda. Əslində, əgər bir şəbəkədə biz işləyiriksə, qiymət siyasətimiz eyni olmalıdır. Bu fərq etməz. Bu rayonda dəyişir. Sadəcə təəssüflər olsun ki, bizdə bu şeylərə ayırıblar. Kateqoriyalara ayırıblar ki, bu biraz bahalı rayondur, bu yaşayış rayonudur. Hər halıcı kateqoriyası da var da. Məsələn, o düzgün deyil. Hətta belə bir məqam da olub ki, o qiymət söhbətində deyir, mən arendan çox ödəyirəm. Ona görə. Yəni, qiymətlə bağlı. Yəni, qiymət siyasəti ilə bağlı, ümumiyyətlə, sizin sahədə necə tənzimlər? Bu, eyni olmalıdır. Biz, məsələn, çalışırıq... Siz o fərqi bu digər mağazanda görürsünüzmü? Biz rəhbərlik etdiyimiz qurumlarda bu siyasəti eyni stabil aparırıq. Fərq etməz bu, şəhərin mərkəzində olsun, ya bir kənarda olsun. Çünki bizə qiymətə görə yox, adımıza görə gəlirlər. Əgər mən öz adımı tərənnüm edirəmsə... Ət məhsullarına qiymət olur, rayonlarda bir qiymət olur. İndi düzdür, gətirilmə prosesində müəyyən xərclər çıxır, o aydın məsələdir. Amma xidmət sahəsində... Yəni, sərbət bazar qiyməti onu tənzimləyir. Tənzimləyir, bəli. Həm də müəyyən plankalar var ki, ondan çıxa bilməzlər. Təbii ki, biz almanı 10 manatı sata bilmərik, istəsəz də, istəməsək də sata bilmərik. Bunun müəyyən bir qiyməti var. Amma ictimai yaşı obyektlərindən söhbət gedirsə, qiymət siyasəti qorunmalıdır. Yəni, bunu biz... Təmizliyi, qeymləri, bu çox önəmlidir. Bilsiniz, hər bir yerin özünə məxsus qeym olmalıdır, bir simvol olmalıdır, bir rəngi ilə seçilməlidir. Necə baxırsınız banklarda xüsusi rənglər, xüsusi qeymlər, həm də ki, elə rənglər seçilməlidirlər ki, qarşı tərəfi qıcıqlamayan rənglər olsun. Ad olmalıdır, sahəsi olmalıdır, nə işə baxır, o önəmli faktordur ki, belə deyək, kiməsə ehtiyac olunda gedin filan kəsi çağırın, ya filan kəsi görmək olmasın. Baxırsan, filan kəsi yaxınlaşırsan, açıq şəkildə fikir ifadə edirsən. Onun üçün çox önəmli faktordur qeym.
Buyurun, buyurun. Hətta biz marketlərdə, bəzi marketlərdə yaxşı tərəfində deyək, görürük ki, papaqları, əlcəkləri tam belə şəkildə. İnan yaradır da insanda. Bəli, amma bəzi yerlərdə də baxırsan ki, yəni, nə bilmək, paxlava istəyirsən, görürsən ki, götürür, əli ilə qoyur, deyəndə qıcıq yaranır. Mən bir sualla ekspertlərimizə mən ünvanlamaq istəyirəm bu sualı. Yəni, mən hesab edirəm ki, bu sual və kimsə fikirləşir ki, gəlin, mən təkrar mən vura verim. Ümumiyyətlə, bəzi hallarda insan gedir mağazinə. Yəni, İnan xanım, ən çox bu, deyək ki, iş adamlarına, yəni biz insanın geyiminə baxır, sıraz onu, belə deyək ki, qiymət verir. Yəni, mən istəyirəm ki, deyirəm ki, mənə yarım kilo bir məhsulunu çəkir. Onu elə çəkir ki, məsələn, 80 qəpikdə o 1 manatı məndən məcbur alır. Məsələn, qiymət 3 manat deyil, mənim onu 5 manatlıq eləyim mi? Bax, belə hallar rast gəlir. Elə şeylə rast gəlirsiniz mi? Belə deyək, təbii ki, rast gəlir. Təvəzzəkarlıqdan desək, qalsın, qalsın, qırırma deyə bilmirsən ki. Mənə, zaten evin mənə psixoloji o təsir eləyir. Deməli, onlar gözəl psixoloji dərslər keçirir. Deməli, o mükəmməl qurulub o iş. Mən istəyirəm ki, alan məsələn, 10 kilo olur məsələn, bir qarpız. Qarpız gəlir məsəl üçün, deməli, ola bilər... Artıq gəlir. Məsələn, mən sizə 5 kiloluq. 5 kiloluq əvvələ 10 kilo gətirir. Yenə də marketingə qayıtmaq istəyirəm. Əslində necə olmalıdır? Əslində satıcı alan şəxsin, alıcının istəyini yerinə yetirməlidir. Amma geyimə də baxır. Amma bizdə təəssüflər necədir? Bizdə satıcı, sahibkar nə deyirsə bunu sat, o da onu satır. Ambarında bu çox qalıb, ya bunun vaxtı azdır, sən bunu satdır, təlqin et. Bizdə bu siyasət gedir çox zaman. Amma əslində elə olmamalı. Siz bir dəfə onu alarsınız, ikinci dəfə gəlməyəcəksiniz. Amma siz biləndə ki, sizin qarşınızdakı satıcı sizə uyğun, sizə tərəf, sizin yönündədir, sizin istiqamətdədir. Yəni, sizə uyğun mal təklif edir, siz hər zaman ora gələcəksiniz alış-verişə. Yəni, ambarda qalmış malı almayacaqsınız, belə deyək, artıq malı. Sizə uyğun olan malı alacaqsınız. Mən yaşadığım ərazidə bir balaca mini market var. İrşan anında oğlan işləyir oradan. Çox dəyəri bir oğlandır. Sadəcə biz 15 ildən artıq onu örgəşmişik. Dəyişə bilmir. Yəni, pastanı ondan istifadə eləmişik. Məsələn, bir şey istəyəndə, mənim 2 matlıq olsun mu? Amma qiyməti 1 mat 20 qəpdir. 2 matlıq olsun mu? Mən məcburam ki, dəyəm həyət. Desəm, yox, deyəcəm ki, yəqin deyəcək ki, mənim imkanı yoxdur. Mən elə bilək ki, psixolojidən... Manipulyasiya deyilər də, manipulyasiyanın gözəl başarılı olarsa... Psixologiya olsun, mən üçün həll edilmək lazımdır. Çox vəziyyətdə. Mən desəm, yox, elə mənim bir mahi... Siz təqid edə bilərsiniz ki, yox, mən filan qədər istəmişəm, filan qədər də ver. Siz onları ancaq təsir edə bilərsiniz. Əkbər, mən bir ikinizi öyrəşmişik. Mənim bir deputasiyam var. Örgəşibdə adaptı olub işdən, gücdən, gürün. Ona artıq etimad etmişsiniz. O da belə sizdə bir bağlılıq yaranıb bir-birinizə. Ümumiyyətlə, biz qanun vəzirə veriş olaraq bizə daxil olmuş ərzə və şikayətlərin araşdırması ilə bağlı eyni zamanda dəyərli ekspertlərimizdən hər zaman biz fikri məsələ aparmışıq. Vətəndaşlarımızın pozulmuş hüquqlarından bağlı biz geniş, belə deyək ki, Respublikadan daxil olan ərazidən asılı olmayan, bütün bölgəmizdən daxil olmuş ərzə və şikayətlərini biz araşdırıq, dəyərli ekspertlərimizin cəlb edirik və bu məsələnin araşdırmasına bağlı eyni zamanda biz əyalətlərə üst tuturuq. Bizə ayrılan vaxt yekunlaşmaq üzrə. Mən yekunda olaraq hər birinizin fərdi qaydada gəlməyinizə görə minnətdarlığımı bildirirəm. Eyni zamanda mən sizin subyektiv fikirlərinizi bir daha öyrənmək istədim. Ümumiyyətlə, bu günləri bizdə alıcılıq mədəniyyəti və satıcılıq mədəniyyəti yetərincə varmı? Buyurun, Məhəmməd bəy. Mən pis baxmazdım, var. Artıq yavaş-yavaş, yəni bu mariflənmə gedir. İstər istehlakçı, istər biz tərəfdən, yəni düşünürəm ki, yaxşıya doğru gedirik. Və bunu sadəcə sizin vasitənizlə, bu cür verilişlərin, telekanalların, kütləvi informasiya vasitələrin əli ilə bunu daha da çox inkişaf etdirib insanları marifləndirmək lazımdır. Tərəxan, buyurun. Bəli, yəni mən də deyərdim ki, dövran elə bir getdikcə daha da yaxşılaşır. Belə mövzularımız tez-tez olsun, yəni tamaşaçıların da xahişini nəzərə alaq, mövzularını araşdıraq, hər kəsən öz qanunlarını bilsin, icralar bilsin. Hürmətli şairimiz, qələm məhli, duyğul insan, Elnur mənim, buyurun. Halların olmaması üçün yalnız və yalnız mariflənmək lazımdır. Və hüquqları öyrənmək lazımdır. Bu, istər alıcı tərəfindən olsun, istər satıcı tərəfindən olsun. Yəni, cəmiyyətdə bu toplum şəklində bu proses davam etdirilməlidir. Bunun başqa yolu yoxdur. Yəni, hər bir sahədə. İstəyirəm ki, Əkbər müəllim, o tələziyə ki, qurğu quranlar var, onlar haqqa ədaləti fikirləşin, o dünyanı bu dünyanı düşünsünlər, tələziyə qurğu qurub xalqımızı allatmasınlar. Bu, daha yaxşı məntiq cavab. Elnə xan, buyurun. Tələziyə qurğu qurmasınlar, xalqımızı alıcıları allatmasınlar. Düzgün vurğulayırsınız. Mən də obyektiv olaraq subyektiv fikrimi ifadə edəcəm ki, belə deyək, bu cür hallar, bu mükəmməl hallar brend dükanlarda baş vermir. Sadəcə hələ özünü təsdiqlənməmiş marketlərdə, dükanlarda daha çox baş verir. Amma nəticəyə gəlsək, qənaət bəxşdir durumumuz hələ ki.
Aydın, mən o gözəl şairəmizin bir müdaxilə, yəni bu günləri o var mı? Elektron tərəzidə fəaliyyət göstərir, mən bu günləri o tərəziyə müdaxilə var mı? Şahid olmuşam, dəfələrlə şahid olmuşam. Amma Elnara xanım da vurguladığı kimi özünü təsdiq etmiş, yəni yerlərdə belə şeylər mümkün deyil. Çünki siz demiş ki, hər bir şey... Bu ən çox səyyar alqı-satqıda olur. Bu 28-in ətrafında daha ilərincə var. Səyyarlarda təəssüf ki, heç bir standartlar qurulmur. Təəssüf ki. Ən çox da küçə satışında olur. O da bizdən asılıdır. Biz onlarla alışveriş etməsək, onlar da çıxır. Küçə ticarətindən. Təşəkkür edirəm fərdi qaydada hər birinizə, vaxtınızı bizim üçün ayrıqınıza görə. Biz qanun vəzirə verişi olaraq hər bir zaman biz vətəndaşlarımızın pozulmuş hüquqlarından bağlı eyni zamanda ölkəmizə və onun hüdudlarından kənarında yaşayan azərbaycanlıların pozulmuş hüquqlarının bağlı bütün ərzə və şikayətləri araşdırırıq və biz lazımı qaydada aidiyyət təşkilatlara müraciət edirik. Biz hər bir zaman vurğulamışıq, qanun vəzirə verişi olaraq, qanun qüvvəsində məhkəmə qətnamələrinin icrası ilə bağlı biz daxil olan ərzə və şikayətləri araşdırırıq və qanuna muvafiq qaydada köməyimizi edirik. Biz bizə verilmiş vaxt ərzində nə dərəcədə biz fikrimizi sizlərə çatdıra bildik, hörmətli tamaşaçılar. Biz qanun vəzirə verişi olaraq bu günləri istehlakçı hüquqlarından, acılıq qabiliyyətindən, acılıq mədəniyyətindən, eyni zamanda belə deyək ki, bugün bizim hər zaman qarşılaşdığımız satçılarla, alıcılar arasında olan münasibətlər tənzimli maddi hüquq normalarına biz başvurduq. Biz qanun vəzifə veriş olaraq gələcəkdə bu mövzulara qayıdacağıq. Allah dövlətimizi və millətimizi... İzra.